tərəfindən yaradılan müəssisədə direktor vəzifəsinə təyin ediləcək şəxsin elektron sistemdə təyinatı necə aparılacaq? Qeyd edib ki, müəssisədə vəzifəli şəxs kimi bir nəfər direktorun adı qeyd ediləcək. İlk öncə vəzifəli şəxsi bilirik ki, sistemə daxil olan işə götürən hesabı dəyişib işə götürən hesabını keçid etdikdə atacağı iki addımlardan biri vəzifəli şəxsi daxil etməkdir. Əgər məsələn direktoru daxil vəzifəli rəhbər şəxs kimi daxil edilməyibsə, bu zaman sistemə daxil olduqda struktur əməliyyatları bölməsindən işə götürən qismində vəzifəli şəxsin qeydiyyatı bölməsinə keçid etməlidir. Buradan işə götürənin rəhbəri olan vəzifəli şəxsin fərdi identifikasiya nömrəsi və vəzifəsinin adını qeyd edərək məlumatı yadda saxlayır. Amma həmin işə götürən qismində vəzifəli şəxs, yəni rəhbər şəxs, digər rəhbər şəxsini işə götürən digər qurumdadırsa, həmin qurumun da VÖN-ünü qeyd edərək məlumatları yadda saxlaya bilər. Əgər müəssisənin rəhbər şəxsində məlumatdan hər hansı bir dəyişiklik olarsa, bu zaman rəhbər şəxslə bağlı məlumatları silinib yenidən daxil edilməsi də mümkündür.